Polşanın turizm portallarından biri Azərbaycana turizm səfərləri təklif edir. Azərbaycan və Avropanın ən hündür yaşayış məntəqəsinə əla qiymətə səfər başlıqlı yazıda Polşa vətəndaşlarına çox sərfəli qiymətə 1448 lotiyə Azərbaycana səfər etmək təklif edir. Bu qiymətə uçuş və mehmanxana daxildir. Bildirilir ki, səfər zamanı müasir memarlığın və şərq mədəniyyətinin maraqlı sintezini özündə əks etdirən Bakı ilə bərabər Polşalılar Azərbaycanın ən hündür yaşayış məntəqəsi olan Xınalıq kəndini də görə bilərlər.